Hacıqabul gölünün ətraf ərazisində müxtəlif təyinatlı yeraltı və yerüstü kommunikasiya və infrastruktur obyektlərinin mövcudluğu, ətraf mühitə antropogen təsirlər nəzərə alınaraq, ərazidə ekosistemin bərpası istiqamətində fəaliyyətin əlaqələndirilməsi üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Şirvan və Hacıqabul rayon icra hakimiyyətlərinin, Azərsu, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətlərinin nümayəndələrindən ibarət işçi qrupu yaradılıb. İşçi qrup tərəfindən göl və göl ətrafı ərazilərdə kompleks tədqiqat işləri aparılıb. Gölün qurumasını və çirklənməsini törədən səbəblər araşdırılıb. Yaranmış problemlərin həlli üçün mövcud imkanlar qiymətləndirilib. Araşdırmaların nəticəsi olaraq Hacıqabul gölünün ekoloji vəziyyətinin yaxşılaşdırılması və ərazidə ekosistemin bərpası üzrə tədbirlər planı hazırlanıb. Tədbirlər planında Hacıqabul gölü və onun ətraf ərazisinin gələcək təyinatının müəyyən edilməsi, Şirvan və Hacıqabul şəhərlərində formalaşan tullantı sularının idarə olunması, onların gölə axıdılmasının qarşısının alınması, ərazidəki neft quyularının ekoloji cəhətdən təhlükəsiz vəziyyətə gətirilməsi, göl ətrafı drenaj sisteminin yaradılması, Kür çayından gölə su vurulması, yağıntılar zamanı sədd sularının gölə axıdılması, göl ətrafı ərazilərin məişət tullantıları ilə çirklənməsinin qarşısının alınması, gölün sanitar mühafizə zonasında yaşıllıqlarının salınması və s. məsələlər öz əksini tapıb. Qeyd edək ki, Hacıqabul gölü Xəzər dənizinin çəkilməsi nəticəsində yaranıb. 15-ci əsrdə Şah Abbas indiki Hacıqabul şəhərinin yerləşdiyi ərazidəki eyni adlı gölün sahilində karvansara tikdirmişdi. Həmin dövrdə şərq ölkələrinə gedən tacirlər böyük ipək yolunun keçdiyi bu ərazidən istifadə edirdilər. Gölün köçəri və nadir quşların miqrasiyası üçün. Bataqlıqda yaşayan su quşları, o cümlədən nəsli kəsilməkdə olan quş növlərinin yuva qurmaları üçün əlverişli şəraitə malik olması, bu ərazinin vaxtı ilə istirahət məkanı olmasına şərait yaradıb. Sovetlər dönəmində bu gölün sahilində həmçinin balıqçılıq təsərrüfatı avar çəkmə bazası olub. Hacıqabul gölü Azərbaycanın potensial ramsal sahələrinə aid edilir. Fariz Osmanlı, Yenilik Gündəlik bilgi paylaşımı üçün.